İşğaldan azad edilmiş, lakin minalardan və digər partlayıcı vasitələrdən tam təmizlənməmiş ərazilərə nəzarət postlarından kənar yollarla keçməyə cəhd göstərən şəxslərin qarşısının alınması istiqamətində polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən zəruri və təxirə salınmaz tədbirlər keçirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan Unikal Orqa verilən məlumata görə, Tərtər rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri nəzarət tədbirləri nəticəsində işğaldan azad edilmiş Çaylı kəndinə gizli yollarla daxil olmaq istəyən şəxs rayonun Hacıqərvən kənd sakini Telman Yusubov saxlanılıb. Araşdırmalar zamanı onun balı qovlamaq məqsədi ilə Çaylı kəndinin ərazisindən keçərək Suqovşan kəndinə daxil olmaq istədiyi müəyyən edilib. Həmin şəxs barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib olunaraq rayonun məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Telman Yusubov 10 gün müddətində inzibati qaydada həbs edilib.